Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Aygün Kazımova yeni paylaşımı ilə diqqətləri özünə cəlb edib. O klip çəkilişi üçün kameralar qarşısına keçib. Əynində gecə geyimi olan xalq artisti bu görüntülərini sosial şəbəkədə izləyiciləri ilə bölüşüb. Aygün Kazımovanın bu paylaşımını izləyicilərlə yanaşı bir çox məşhurlar da rəy yazıb. Onlar xalq artistinə heyranlıqlarını ifadə ediblər. Sözü gedən görüntüləri təqdim edirik, çox gözəl görünürsüz Aygün xanım.